Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Günəş aktivliyi hər bir insana fərqli təsir göstərir. Bəziləri üçün depresiv əhval, ruhiyyə və ya migren, digərləri üçün isə xroniki xəstəliklərin kəskinləşməsinə səbəb olur. Lent Azza istinadən bildirir ki, noyabrda maqnit qasırğaları ayın 18, 20, 24, 26, 29, 30-da olacaq. Noyabr ayının təhlükəli tariflərinin təqvimi 18-20 noyabr, zəif geomagnit qasırğası 24-26 noyabr, orta geomagnit qasırğası 29-30 noyabr, zəif qasırğa. Hər bir insan maqnit qasırğalarını hiss edə bilər. Bu dövrdə meteohəssas insanlar xüsusilə diqqətli olmalıdırlar. Ən çox müşahidə olunan əlamətlər bunlardır. Depresiv əhval, ruhiyyə və əsəbilik, qan təzyiqinin artması və ya azalması, yuxunun pozulması.